ağacların arasını qapı kimi bilib orada oynayırdıq. Əvvəl biz beləncinə futbol oynaya bilmirdik. Amma indi daha yaxşıdır. İndi yerə ot salıblar, yeni burada düzəldiblər. Əvvəllər burada ot yox idi, şərasizlik var idi, yerdə daşlar, torpağın üstündə oynayırdıq. İndi isə ot var, meydan, məktəbimizin meydançası çox gözəlləşib. Burada oynamağa uşaqda daha da çox həvəs yarandı. Mən idmanı sevirəm. Bu stadionun düzəldilməsindən daha çox idmana mənə sevgim artdı. Mən burada dostlarımla daha çox burada mən futbol oynayacağam, daha oynayacağam. Xəzər rayonunda 262 sayılı tam orta məktəbin şagirdləridir. Bugün onların köhnə, yararsız futbol, basketbol meydançaları yenidən qurularaq istifadəyə verildi. Heydər Əliyev Fondu və Çinin Azərbaycandakı səfirliyinin əməkdaşlığı çərçivəsində yenidən qurulan meydançalarda süni ot örtüyü salınıb, müvafiq avadanlıq və qurğular yerləşdirilib. Məktəbin direktoru Kəmalə Babayeva təşəbbüsə görə Heydər Əliyev Fonduna və Çinin Azərbaycandakı səfirliyinə təşəkkürünü bildirdi. Milli Məclisin deputatı Sultan Məmmədov Azərbaycan prezidentinin rəhbərliyi altında ölkədə təhsilin inkişafına xidmət edən ardıcıl tədbirlərin həyata keçirildiyini vurguladı. Bildirdi ki, Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə ölkədə yüzlərlə məktəb tikilib, əsaslı təmir olunub. Fondun Çinin Azərbaycandakı səfirliyi ilə əməkdaşlığı çərçivəsində bir sıra uğurlu layihələr reallaşdırılıb. Heydər Əliyev Fondu tərəfindən Çində böyük layihələr həyata keçirilir, sərgilər həyata keçirilir, konsertlər həyata keçirilir. Hətta Çində müəyyən məktəb tikintisində Heydər Əliyev Fondunun dəstəyi olmuşdur və qarşılıqlı olaraq Çin tərəfinin artıq neçə ildir ki, Bakı kəndlərində, Azərbaycan digər rayonlarında məhz təhsil sahəsinin inkişafı üçün idman meydançalarının təmir olunması, məktəblərdə Çin dilinin təhsili, məktəb otaqlarının məhz lazımı informasiya texnoloji avadanlıqlara təmin olunmasında böyük layihələr həyata keçirir və bu bugünkü tədbir bir daha artıq neçə ildir həyata keçirilən uğurlu əməkdaşlığın bariz nümunəsidir. Çinin Azərbaycandakı səfiri Gomin də bu cür layihələrin iki ölkə arasında münasibətlərin inkişafına töhfə olduğunu bildirdi. Bu il Azərbaycan-Çin diplomatik münasibətlərinin 30 illiyi qeyd olunur. Belə layihələrin gerçəkləşdirilməsi münasibətlərimizin daha da möhkəmlənməsinə şərait yaradır. Biz iki ölkənin həm siyasi, həm iqtisadi, həm də turizm sahəsində inkişafında əlimizdən gələni edirik və edəcəyik. Bakı Şəhər üzrə Təhsil İdarəsinin müdiri Mehriban Vəliyeva da Azərbaycanda təhsilin inkişafı, məktəblərin maddi-texniki bazasının gücləndirilməsi istiqamətində həyata keçirilən tədbirlərdən danışdı. Heydər Əliyev Fondu və Çinin Azərbaycandakı səfirliyinin əməkdaşlığı çərçivəsində yaxın vaxtlarda Binə və Şüvəlan qəsəbəsində yerləşən iki uşaq bağçasında yenidən qurulan idman meydançalarının da açılışı nəzərdə tutulur. Səkinə Hacıyeva, Zahar Dadaşov, ASTV Xəbər.